Salam əziz tamaşaçılar. Haqqın dərgahı verilişində hər birinizi xoş gördük. Bu dəfəki buraxılışımızda İslam düşüncəsində ekoetika anlayışını müzakirə edəcəyik. İnsan təbiət münasibəti nə şəkildədir? Təbiətə qarşı münasibətimiz necə olmalıdır? Bu gün bu məsələni müzakirə edəcəyik. Qonağım Azərbaycan İlahiyyat İnstitutu Dinşünaslıq Kafedrasının müdiri, fəlsəfə üzrə fəlsəfə doktoru Dosent Anar Qafarovdur. Anar müəllim, xoş gəlmisiniz. Xoş gördük. Anar müəllim, məsələyə belə bir başlanğıc eləmək olar. İslam düşüncəsi insanın sadəcə Tanrı ilə bağlı münasibətlərini tənzimləmir. Bəli. Eyni zamanda insanın insanla münasibətlərini və insanın digər varlıqlarla münasibətini də tənzimləyir. Bəli. Biz bugün bu məsələnin bu hissəsini ələ alacağıq. İnsanın, İslam nəzərində insanın ətraf mühitlə münasibəti nədir? İslam nəzərində ətraf mühit necə bir varlıq olaraq görülür? Varlıq səviyyəsi olaraq, varlıq bir varlıq növü olaraq ətraf mühit nədir? Biz özümüz kənarındakı, insanların kənarındakı bu çevrəni İslam düşüncəsində nə şəkildə təqdim olunur? Əvvəlcə bu məsələni istəyirəm ki, aydınlıq gətirəsiniz. Çox təşəkkür edirəm Kövsər müəllim. Belə bir aktual bir məsələni ortaya qoymuşsunuz. Və bu məqamda əlbəttə ki, bu məsələlərə teoloji prizmadan, fəlsəfi və təsəvvüfi prizmadan baxmaq böyük əhəmiyyət kəsb edir. Mən o cümlədən bu mənada sizə təşəkkür edirəm, rəhbərliyə təşəkkür edirəm. Bilirsiniz, İslam düşüncəsi dedik, İslam fikridir. Bu fikrin əvvəlcə hansı aspektləri var? İşte, təsəvvüfi boyutu var, yəni sufizm dediyimiz aspekti, ənənəvi dediyimiz dini boyutu var, konkret olaraq Quran və hədislər işığında məsələn ələ alınması. Bir də fəlsəfi aspekti var ki, İslamın əsas mənbələri üzərinə inşa edilən əsərlər bu mənada bizə kömək olur ki, insan və aləm münasibətlərinə baxaq. Gələn nəticə ondan ibarətdir ki, insan Quran-ı Kərimdə nə də ümumiyyətlə heç bir bu mədəniyyət üzərinə inşa edilmiş fikri ənənə içərisində heç də tək mənalı ələ alınmır. Məsələn, ayət-i kərimlərə baxdığımız zaman bəzən insanın gözəl bir şəkildə ləqad xaləqnə insana fi əhsəni təqvim deyə buyurur. Allah insanı gözəl bir şəkildə yaratdı. Bir hissədə onun əslində ziyan içərisində olduğunu və səbirlə və təmkinlə, eyni zamanda salih əməlləri başqalarına tövsiyə etməklə və yaşamaqla xilas ola biləcəyini vurğuluyur. Və insan İslam ədəbiyyatında bəzən sosial bir varlıq, ictimai bir varlıq, bəzən ağıl sahibi bir varlıq, bəzən də kiçik aləm olaraq Əl-insanu aləmun sağirun və bu minvalla Əl-aləmu insanun kəbirun. Aləm də böyük insandır. İnsan kiçik aləm, aləm də böyük insandır. Burdan yola çıxaraq insanın əslində bir zərrə olsa da varlıq aləmində, bu zərrədə bir çox sirləri, bir çox hikmətləri, varlıq aləminin bir çox hikmətlərini istər fiziki aspekti ilə, istər mənəvi aspekti ilə bir məcmusu olduğu anlayışı ortaya çıxır. Mikrokosmos. Bəli, mikrokosmos dediyimiz bir varlıq. Dolayısıyla bizim həqiqəti, kainatı dərk etməyimiz özümüzdən başlayır. Və təsadüfi deyil ki, elə məhz klassik dövrün düşüncə tarixində də, yəni insanın özünü dərk etməsi tövsiyə olunur. Bu bizim hədislərimizdə də buyurulur. Özünü tanıyan, Rəbbini tanıyar, haqqı tanıyar, kainatı bilər şəklində. Və bu baxış açısı bizə əslində ekoetika açısından nə verir deyə bəlkə bir sual soruşa bilərik. İnsan aləmdən ayrı bir varlıq olaraq düşünülmür. Demək ki, aləm də insandan ayrı bir varlıq deyil. Yəni, mən və ətraf mühit deyə bilərik bunu. Amma əslində, ətraf mühit deyəndə mən də o ətraf mühitin bir parçası, o ətraf mühit də mənim bir parçamdır. Yəni, varlığı özüm, öz varlığımdan, öz eksistensiyamdan ayrı olaraq təsəvvür etməməliyəm İslam fikrinə görə. Həqiqətən, göylərin və yerin yaradılmasında, gecə ilə gündüzün bir-birini əvəz etməsində, içərisində insanlar üçün mənfəətli şeylər olan gəmilərin dənizlərdə üzməsində, quruyan yer üzünü Allahın göydən yağmur yağdıraraq yenidən diriltməsində, cins-cins heyvanları onun hər tərəfə yaymasında Allahın hikmət və qüdrətinə dəlalət edən əlamətlər vardı. Quran-ı Kərim, Bəqərə surəsi 164-cü ayə. Thank you.
Qədim dinlərdə anar müəllim, qədim dinlərdə və ənənələrdə, fəlsəfələrdə, daha doğrusu dinləri burada götürə bilərik. Sanki bəli. Təbiətlə münasibət daha yaxındır. Bəli. Yəni, müasir ideologiyalardan baxanda, müasir fəlsəfi yanaşmalardan fərqli olaraq klasik dinlərdə filan sanki təbiətlə daha içli bir münasibət var. Onunla yaxın bir ünsiyyət qurmaqdan söhbət edilir. Əlbəttə, əlbəttə. İnsanın xoşbəxtliyi və kamilliyi də burada görülür. Təbiətlə ünsiyyət qurmaq. Bunun əslində teolojik əsası ondan ibarətdir ki, bilirsiniz, məsələn, İslam bunu çox açıq bir şəkildə ifadə eləyir. Allahın bir sözlü müdaxiləsi var insan həyatına ki, biz buna müqəddəs kitablara aid eləyirik. Bir də kövni müdaxiləsi, yəni yaradılışla insan həyatına müdaxilə eləyir. İnsanı düşündürür, onun mənəviyyatına, psixologiyasına xitab eləyir. Bizim üçün əslində Allah Taalanın sözlü müdaxiləsi ilə yanaşı, onun kainatda qurmuş olduğu riyazi və fiziki qanuna uyğunluqlar və kainatda baş verən varlıqlar arasındakı münasibətlər və bu münasibətlərdəki ahəng özü də bizim üçün öz davranışlarımızı tənzimləmədə böyük bir ibrət alacağımız məqamlardır. Və çox gözəl buyurdunuz verilişi başlayarkən, əslində din nədir deyə sual versək bu məqamda, bu bütün ilahi dinlər hamısı buna daxildir, bu tanıma deyərdim, bu tərifə. Din insan-Allah münasibətlərini, insan-insan münasibətlərini və insan-təbiət münasibətlərini tənzimləyən ilahi dəyərlər sistemidir. Və bu dəyərlər sistemi sadəcə insanla Allah arasındakı münasibətləri deyil gördüyümüz qədər, cəmiyyətlə münasibətlərimizə, eyni zamanda təbiətlə, yəni iradəsi və insan qədər şuuru olmayan varlıqlarla münasibətlərimizi də tənzimləməmizdə bizə kifayət qədər dərin mesajlar verir. Və bunun əlbəttə ki, bu mesajların açıqlanması peyğəmbərlərin həyatında, özəlliklə Peyğəmbərimiz Əleyhissalatu vesselamın həyatında özünü təcəssüm etdirir. Onun canlı, bir canlıya yanaşması və ya Quran-ı Kərimdən gətirmiş olduğu ayətlər ki, deyək ki, insanın əlbəttə yer kürəsində canlı aləm və ya cansız aləm insanın xidmətinə verilmişdir. İbrahim surəsində və digər surələrdə, Casiyə surəsində buyurulduğu kimi. Amma burdan hərəkətlə bu o demək deyil ki, biz istehlak mədəniyyətində ifrata varmalıyıq. İstehlak mədəniyyətinin təməl meyarı İslama görə və İslam düşüncəsinə görə ədalətdir, mərhəmətdir, əmanət hissidir, xəlifəlik ruhu ilə yanaşmaqdır varlığa. Və İslam fikrinin əslində insanın digər varlıqlara, öz varlığı xaricdəki digər varlıqlara baxışı dörd pəncərədən əslində. Mümkündür ki, biz o dörd pəncərədən baxsaq, İslamın bizə bu mənada vermiş olduğu mesajları daha dərindən dərk eləyə bilərik. Birincisi, deyərdim ki, mənfəət pəncərəsi. Bu, Quran-ı Kərimində buyurduğu bir məsələdir ki, yer kürəsində varlıqları bizim xidmətimizə verdi və məsələn, deyək ki, heyvanların, bəzi heyvanlar var ki, biz onlardan minik vasitəsi olaraq istifadə edirik, südündən faydalanırıq, su ilə bitirmiş olduğu, torpağı canlandırdığı yerdə çıxan bitkilərdən faydalanmış oluruq. Bunlar əlbəttə ki, bizim fiziki mövcudluğumuzu qorumağımız üçün olduqca əhəmiyyətlidir. Amma bu fiziki mövcudluğumuz üçün bizə verilən nemətlər bizdə bir məsuliyyət şüuru doğurmalıdır onlara qarşı münasibətlərimizdə və bu məsuliyyət etik dəyərlərlə, prinsiplərlə tənzimlənir. Anar müəllim, çox maraqlı bir nöqtəyə gəldiniz. Etik bəli. Dəyər. Biz bu danışdığımız mövzunu eko-etika çərçivəsində ələ alırıq. Əslində, bəli. Bu qərb mənşəli bir termin olsa da, bunun daşıdığı məzmun İslam düşüncəsində də ta qədimdən var bəli. Belə bir düşüncə. Maraqlıdır ki, bu əxlaq mövzusu içərisində mütaliə olunur. Yəni, insanın təbiətə qarşı münasibəti, ətraf mühitə qarşı münasibəti bir əxlaq göstəricisidir. Mən buradan bir nöqtəyə gəlmək istəyirəm, Anar müəllim. Xüsusilə son əsrlərdə, bir neçə əsrdə deyək, sənaye inqilabı ilə bərabər həddindən artıq çox, belə deyək, təbiəti vəhşicə istismar etmək anlayışı yayğınlıq qazanır. Bütün təbii sərvətlərimiz istehlak olunur. Dənizlərimiz, havalarımız artıq bu vəziyyət elə bir həddə gəlib çatır ki, qlobal perspektivdə insanlar bunu müzakirə edirlər, onu həll eləməyə çalışırlar, həll yollarını axtarmağa çalışırlar. Bəli. Çünki heç kimin laqeyd qalacağı mövzular deyil bunlar. Əlbəttə. Çünki dünya bizim evimizdir. Bu evin bir tərəfində bir fəlakət baş verdiyi zaman bu hər kəsi əlaqədar edən bir məsələdir. Mən bu məsələyə gəlmək istəyirəm ki, İslam düşüncəsi, İslam fikri qədimdə bu məsələni əxlaq kontekstində ələ alıbdır. Bugün sənaye inqilabının törətdiyi fəsadlar qarşısında İslam düşüncəsi
yeni bir ekoetika formalaşdırmaq qabiliyyətindədirmi? Belə bir insanlığa, cəmiyyətə belə bir fikir, konsepsiya təqdim edə bilərmi? Bəli. Çox təşəkkür edirəm. Çox aktual bir sualdır. Açığı doğrudan da yəni görünən odur ki, müşahidələr onu göstərir ki, sənayeləşmə və modernləşmə hər nə qədər özü insanlığa müəyyən aspektdə onun həyatını rahatlaşdırması baxımından bəzi prinsipləri və həyat tərzlərini gətirsə də, məşhur alman sosioloqu Ulrich Beckenin də dediyi kimi, bu deməli sənayeləşmənin və modernləşmənin nəticələri əslində bir deyək ki, fayda olduğu kimi eyni zamanda bir təhlükəni də özündə ehtiva eləyir. Və təsadüfi deyil ki, yenə məşhur sosioloq müasir dövrün cəmiyyətlərini risk cəmiyyətləri adlandırır. Yəni bizim əslində varlığımızla yoxluğumuz o qədər bir-birinə yaxındır ki, yəni var ola bildiyimiz qədər yox da ola bilərik bir anda. O mənada ki, bu yoxluq sadəcə fiziki yoxluqdan getmir və ya fiziki zəifləməkdən getmir, mənəvi olaraq da insanlıq özünə yadlaşır. Və fikir verirsinizsə, qeyd elədiniz, bu bir əxlaq məsələsidir. Nə üçün? Əxlaq sözünün etimologiyasına baxanda, Kövsər müəllim, yaradılışla bağlı bir məsələdir, sözdür bu, qavramdır, anlayışdır. Xulqdan gəlir, yəni yaradılış. Biz var olanlarla münasibətlərimizi elə qurmalıyıq ki, onların yaradılışına və eyni zamanda o cümlədən bu varlıq dünyasının bir parçası olan, həm də önəmli bir parçası olan insanın yaradılışına zərər verməməliyik, onu özünə yadlaşdırmamalıyıq. Anladım. Yəni, əxlaqdan sapma dediyimiz bir hadisə var əxlaqda, əxlaq anlayışında. Bu sapmadan bizi uzaqlaşdırmaq üçün demək ki, bizə müəyyən tövsiyələr verilir. Sənayeləşmənin əslində çox doğru vurğuladır. Bu, biz qaçılmazdır. Ümumiyyətlə, sənayeləşmə və modernləşmənin bu günləri, yəni ekoetik bağlamda ortaya çıxan problemləri üç istiqamətdə təsnif edirlər məşhur deməli, sosioloqlar, eyni zamanda filosoflar. Bunun birincisi sənayeləşmədir. Yəni, bu qaçılmazdır, Kövsər müəllim. Yəni, insanlıq elmi-texniki tərəqqi ilə bu hədəflərlə yaşadığı müddətcə bu qaçılmaz olacaq. Yəni, burada məsələ budur ki, yenə neft tullantıları olacaq, silah istehsalından tutun, deyək ki, bəzi, deyək ki, əvvəllər şüşə qablarda nələrsə insanlığa təqdim olunurdu, yiyəcək, içəcək anlamında, amma bu günləri plastik qablarla əvəz olunur və daha sonra bununla da bitmir. Bunların, bu tullantıların yenidən emalı məsələsi böyük bir sıxıntı təşkil edir. Yenidən emal olunsa, əlbəttə ki, zərərlər minimalizə ediləcək. Yəni, bizim də zatən bir insanlıq aləminə verə biləcəyimiz bu mənada töhvə, hələ İslam fikrindən də yola çıxaraq, bu zərərləri minimalizə etməkdir. Tamamilə yox eləmək qeyri-mümkündür, əlbəttə ki. Ey insan, məgər göylərdə və yerdə olanların, bütün canlıların, günəşin, ayın və ulduzların, dağların, ağacların və heyvanların, insanların bir çoxunun, möminlərin Allaha səcdə etdiyini görmürsənmi? Qur'an-ı Kerim, Həcc surəsi 18-ci ayə. Havanın, suyun kirlənməsi və torpağın kirlənməsi, yəni insana bir bilavasitə, yəni təsir eləyəcək. Dolayısıyla bunlar üzərində düşünməsələn. İkinci məsələ strukturlaşma məsələsidir. Yəni ekoetik bağlamda dəyərləndirməsi gərəkən problem. Strukturlaşma nə deməkdir? Yəni deyək ki, müəyyən iş ehtiyaclarından dolayı insanlar bir şəhərdən, bir yerdən başqa bir yerə köçürlər. Təbii bu köçlə bitmir. Bu köç özü özlüyündə köçülən yerin infrastrukturunun dəyişilməsini də doğurur, zərurətini doğurur. Yəni altyapı dediyimiz, yəni yeraltı, deyək ki, kanalizasiyalardır, su təchizatlarıdır və s. Eyni zamanda məktəblərin, müəyyən qurumların tikilməsi məsələsi, zavodların, fabriklərin tikilməsi istər-istəməz bunlar özü özlüyündə havanın, suyun və s. kimi təbii demək ki, nemətlərin itilənməsinə gətirib çıxarır. Üçüncü məsələ nəqliyyat vasitələrinin çoxalması məsələsidir. Yəni, məlumdur ki, bugün nəqliyyat vasitələri hər evdə ən azı bir avtomobil var və bu avtomobildən istifadə edilməsini deyil, istifadə edərkən belə müəyyən bəlkə də ekoetik prinsipləri düşünmək, məsələn, bəlkə bir evdən iki maşınla deyil, bir maşına və ya bəlkə ictimai nəqliyyatdan istifadə etmək bu mənada bəlkə də bizim bu evimiz olan dünyanı ekoetik problemlərdən xilas edə bilər düşünürəm. İslam fikrinin buna yanaşmasına gəlincə, az əvvəl qeyd etdim qisməndə, dediyim kimi, dörd təməl aspektdən bu məsələni dəyərləndirir və təklif edir. Və mən bu mövzuda Türkiyəli tədqiqatlı Cafer Sadıq Yaranın
tədqiqatlarını xüsusilə təqdir edirəm, bu yeni bir baxış gətirir. Dörd aspektdən birincisi mənfəət aspektidir. Az əvvəl qeyd elədim. Mənfəət aspektindən baxmaq. Bəli, biz yer kürəsində yaşadığımız dünyada nemətlərdən faydalanacağıq. Amma bunun bir nemət olduğu şuurunu unutmayacağıq. Və eyni zamanda bu nemətlər bizə onun bir yaradıcısının olduğunu və yaradıcısının da bizə bu nemətlərdən istifadə edərkən müəyyən əxlaqın normativləri buyurduğunu və bunun daima şuurunda olaraq yaşamamız gərəkdiyini düşünməliyik. Buna ihsan deyirik biz. Əl-ihsanı hiyə ən təbud Allaha kəənnəhə tərəhu. Bəli. Yəni, Allahı görürmüş kimi, haqqı görürmüş kimi ibadət etmək. İkinci məsələ məsuliyyət aspektidir. Məsuliyyət aspekti bizdə əmanətə xəyanət etməmə əxlaqını doğurmalıdır. Yəni, biz istifadə edirik, amma ona xəyanət etməyəcəyik. Və Quran-ı Kərimdə buyurulur, Təkasür surəsində, sizə verilən hər bir şeydən Allah Taala sizi sorğu-suala çəkəcək. Əgər bir insan haqsız yerə bir sərçəni öldürsə belə, bundan da sorğu-suala çəkiləcək. Və xəlifəlik şuuru aşılamalıdır bu bizə. Xəlifəlik şuuru o anlamda ki, xəlifə isə əgər bu demək deyil ki, hər şeyi bizim əmrimizə verib ürəyimiz istədiyimiz kimi istifadə etməliyik və düşünməliyik ki, xəlifəlik Quran-ı Kərimdə mütləq bir məqam kimi insanlıq üçün təqdim olunmur. Ona varmaq üçün müəyyən fədakarlıqlar etmək lazımdır, müəyyən əxlaq normaları rəyat etmək lazımdır. Üçüncü məsələ fəzilət pəncərəsidir. Fəzilət pəncərəsi mərhəmət və məhəbbəti özündə ehtiva edən bir şeydir. Peyğəmbərimizin hədislərinə baxdığımız zaman heyvanlara olan sevgidən bəhs eləyir. Məsələn, müharibə dövründə suların çirkləndirilməməsi, ağacların qırılmaması xüsusilə vurğulayaraq bildirir, tövsiyə edir. Yəni, bu, önəmli bir əxlaqı dəyərdir. Və ən önəmlisi də dördüncü pəncərə hikmət pəncərəsidir. Bu, müdrik baxış açısıdır. Bu, ubudiyyətlə baxmaqdır varlıq aləminə. Yəni, Tanrının bir, yəni necə ki, bizi yaradıb insan əşrəf-i məxluqatdır. Bu, əşrəf-i məxluqatın varlıq sferasına, əgər aləmlə mən ayrı bir varlıq deyiləmsə, mən kiçik bir aləməmsə, aləmdə olan hər bir predimet, varlıq özü-özündə bir müqəddəslik ehtiva edir. Anar müəllim, həqiqətən çox doğru məqamlara təmas elədiniz. Burada bəlkə Qur'an-ı Kerimin İslam düşüncəsini formalaşdırdığı o əsas elementlər ki var, onlara da qeyd eləmək lazımdır. Söhbət nədən gedir? Ətraf aləmi canlı bir varlıq olaraq mütaliə edən, görən, təqdim edən bir anlayış var burada. Məsələn, Qur'an-ı Kerim ayəsində siz elə bilirsiniz ki, məsəl üçün daşlar cansızdır, amma onlar belə elə daşlar var ki, Allah qorxusundan hərəkət edir, yarılır, bəli, onun içərisindən su fışqırır və ya digər canlıları, onlar da sizin kimi bir nəsildilər, qövümdilər deyib, bu şəkildə tanıdır. Onların hər birinin bir varlığı olduğu qeyd olunur. Hər birinə qarşı bir əxlaqi çərçivədə yanaşmağımız tövsiyə olunur. Bəli, bəli. Bütün bunlardan yola çıxaraq mələ gəlir ki, sizin də qeyd etdiklərinizi vurgulayaraq, bir əxlaq konsepsiyası olaraq, bəlkə də ətraf mühitə dair, sair aləmə dair, yəni ətrafımızdakı aləmə dair münasibətlərimizi İslam əxlaqı çərçivəsində bəlkə yenidən düşünməyə, yenidən təməlləndirməyə ehtiyac var və bunun insanlığa böyük faydalarının olacağına inanıram. Anar müəllim, mən sizə çox təşəkkür edirəm. Gəldiyiniz üçün və dəyərli fikirlərinizi bizimlə bölüşdüyünüz üçün çox sağ olun, minnətdaram. Biz də təşəkkür edirik, sağ olun. Sağ olun. Sağ olun. Əziz tamaşaçılar, bugün İslam düşüncəsinə görə insan və aləm münasibətlərini müzakirə elədik. Bu çərçivədə insanın təbiətə qarşı münasibəti necə olmalıdır, yaranan fəsadlara qarşı inanclı insanın mövqeyi nədən ibarət olmalıdır, bu məsələni hörmətli Anar müəllimlə müzakirə elədik. Bununla da verilişimiz başa çatır. Haqqın dərgahı verilişinin növbəti buraxılışında görüşmək ümidi ilə sağ olun, salamat qalın.